Biz aile üzvlərimizin hamısı ora getmeye hazırız. Mən elə bir Laçınlı tanımıram ki, desin ki, mən ora getməyəcəm, burada qalacağım. Belə bir şey hələ ki, mən rast gəlməmişəm. Mənim arzum bir odur ki, ora gedən kimi bizim kəndin girəcəyində hündür qayalar vardı. Adına şiş qayalar deyirdilər. Birinci oradan çıxacağım o lap qayaların ucuna oturacağım. Bütün kəndi nəzərdən keçirəcəm. Cəfərovlar ailəsinin ötən ilki arzusu bu gün gerçəkləşir. Onlar doğma yurda geri qayıdırlar. Laçı rayonu Zabıq kəndinə köçən ilk ailələrdənik. Bu bizim üçün əlamətdar bir gündür. Biz ailə üzvləri, yoldaşım mən, oğlum, gəlinim, bir də nəvəm var. 5 nəfərik, biz 5 nəfər köçürük Laçına. Həşlət ikinci ildə mən Ali Məktəb qutarandan sonra Laçın rayonu Zabıq kəndinə müəllim təyin edildim. Hərbi hazırlıq bəyətləri müəllim işlədim. 10 il işləyəndən sonra bu məlumatçılar baş verdi, qaçqınçılıq düşdü. Gəldik, burada yerləşdik. Burada da dövlətimiz, hökumətimiz sağ olsun, prezidentimiz sağ olsun. İş yerlərindən bizi təmin elədi. Kim orada nə işləyirsə, burada mən də o birləri kimi burada müəllimlik fəaliyyətinə başladım. Hal-hazırda may ayının 20-sində pensiya yaşım tamam oldu, pensiyaya çıxdım. Yaşayış məntəqələri minalardan və digər partlamamış hərbi sursatlardan təmizləndikdən sonra bu ilin fevral ayından etibarən artıq inşa işlərinə başlanmış və avqust ayında Zabıq kəndi tamamilə inşa və tikinti işləri yekunlaşdırılmışdır. İlkin mərhələdə Zabıq kəndində 223 fərdi evdən ibarət gözəl, ən müasir standartlara cavab verəcək tərzdə inşa olan yeni bir müasir kənd inşa olunmuş. Bütün zəruri olan sosial texniki infrastrukturla təchiz edilmiş. İlk qayıdacaq 20 ailə arasında püşkətmə mərasimi keçirilmişdir. 2, 3, 4 və 5 otaqlı evlərin ailə tərkibinə uyğun olaraq püşkətmə mərasimi keçirilmişdir. Ötən il avqustun 26-sında erməni işğalından azad edilən Zabıq kəndinə bugün ilk köç baş tutur. 3 yaşlı Raul bundan sonra babasının doğulduğu kənddə böyüyüb başa çatacaq. Eyni zamanda ümumilikdə 88 nəfər bugün Zabıq kəndinə yola düşür.